Mütləq sevgi yaşamayan bir insan yoxdur. Yəni mənim bir yaşına qədər gəlibsə bu e, sevgi yaşayıbdır. E, amma Zeynəbın çox böyük fədakarlığı olub ki, anasına görə öz sevgisindən əl çəkib. Yəni bu təqdirə layiq bir hərəkətdir. E, biz bu məlumatı əldə eləyəndə bunu Səfərmənsə dostundan ə, əldə eləmişdik, tapmışdıq. O e, dostu da biraz tərəddüddə idi ki, mən bu məsələni deməyim. Amma biz bir qədər e, saatlarla danışandan sonra e, artıq razılaşdı ki, yox, e, bu məlumatı deyim və biz bunu burada açıqladıq. E, Zeynəb də təsdiq etdi ki, bəli, e, belə bir şey olub. Türkanla Zeynəb'in bu eşk macaraları səncə bir-birinə bənzəmir? Bənzəyir. E, çünki nə adıblar olsa, burada da bunu aldadıblar. Qazamatda o insan oturub bu binan sevgi yaşayırdı. Anası söyləməsə idi ki, balam sən nəyinsə, sən nəyə gedirsən. Türkan da idi, Elayda, Zeynəbdə də, oxşart Zeynəbdə hali, də, hər də hər bir hali hali elə bir aldatmaq istəyiblər. Burda da, Türkanda da bir aldatmaq nəsə istəyirdilər. Alınmadı, başım çıxmadı. Amma oxşarlıq var. Ola bilər, ümumiyyətlə ə, tam dərindən baxanda ə, hər sevgi bir-birinə oxşuyur. Yəni Zeynəblə Türkanın da taleyi e, bir qədər bir-birindən oxşayır. E, ən azı onlar e, möhkəm dost olublar əvvəllər. İndi üçlük olub. Şəbnəm, Şəbnəm Zeynəb və bir də ki Türkan. Türkan. Amma nədənsə heç biri bir-birinə danışmır. Bu yaxınlarda Şəbnəm Qəhrəmanov uşağına ad günü elədi. Bəli. Amma heç biri olmadı. Amma Zeynəb də dəsəm bizavərlişdə demişdi ki eşitsəm bilsəm bunum səndə yadına gələr bəli bəli o hətta zeynəb bu verlişdə türkan xanımə arzularına çatdırmışdı ki inşallah o evlənər belə o gidərəm, demişdi boyuna. ki çağırmasa eşitsəm bilsəm uşağına xeyir gidərəm. iş eləyir gedərəm amma diqqətlə sosial şəbəkələrdə baxdım heç bir yerdə nə türkan var idi Neda Zeynab var. Hı -hı. Belə deyək də, ana mə'am, ümumiyyətlə show biznes mühitində biz çox rast gəlmüşük ki, müğənnilər bir-birlərlən küsl olurlar, baxmayaraq ki, möhkəm əvvəlləri, möhkəm dostluğa dayanırlar, amma bir müddətdən sonra bir-birlərindən küsürlər. Amma zaman keçdikdən sonra bir-birlərini bir-birlərini bağ bağışlayırlar. Amma ümid edərəm ki, Zeynəb, Türkan və Şəbnəm üçlüsü də bir müddətdən sonra belə olar və öz proyektlərini təqdim edəyəllər. Belə bir şeydən şimdi. alınır. Şəbnəmi qoyduq qırağa. Zeynəb ya Türkan? Mənə görə Türkandır. Həm Türkanın görünüşü insana çox şirin gəlir, həm onun səsi mən yəni Türkanı izləyirəm deyirəm, mənim üçün Türkandır, yəni.